İzləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bütün jurnalistlər və aparıcılar bilir ki, sevmədiyim iki sual var. Biri ailəm, digər isə sənət yoldaşlarım haqqında verilən suallar. Bu haqda danışmağı xoşlamıram. Axşam az xəbər verir ki, bu sözləri müğənniyə Nur Məmmədov özəl proqramında qonaq olarkən deyib. Sənətçi adını açıqlamadığı aparıcı ilə aralarında yaşanan mübahisədən bahsedib. Günlərin bir günü verilişinə yeni gətirilmiş bir aparıcının qonağı oldum. Baxırsa ki, bu aparıcılıq istəmir, yalnız gündəm istəyir. Elə mənə sual verir ki, ona baxıb dedim, sən yenisən bu camiada. Mənə çox yekə-yekə özündən razı kimi yox cavabını verdi. Mikrofonu əlimə alıb özünün üzərinə çıxdım. Dedim ki, çəkin bu aparıcını buradan. Bəlkə də həmin an əlimdən qəza çıxa bilərdi.